Doktor gələndə məndə əl uyuşmaları, gecə yatmamaq, əllərim çox uyuşma, qollarımda sinir ağrıları, sümük ağrıları, gecə yatmamaq. Niyə yata bilmirdiniz? Sinir ağrısından. Bax, bu sağ əl qollarımda sinir ağrıları çox olur. Bax, burada sümük ağrıları. Əllərimdə də uyuşmalar, sonra qaşınmalar. Heç nə giyinə bilmirdim. Əllərim uyuşurdu, qalırdım. Sonra əllərimdə halsızlıq, iş görməmək. Ta axır vaxtı demək olar bir aydı mən heç bir şey eləyə bilmirdim. Orada mənim haqqımda qorxurdun mu? Bilgin var idi mi? Yox, bilgim qəti yox idi. Gəldim birinci dəfə sizdə bildim ki, qol əməliyyatı ola bilərmiş. İndi əməliyyatın necə keçdi, bu gün necəsən? Əməliyyatım çox uğurlu keçdi, şükür. Uyuşmalarım qəti yoxdur, ağrılarım şükür yoxdur. Hər şey normal. Hər şeydən razıyam. Sən görüm, əlindəki baxaq görə çapınacağını bilinir mi? Yox. Ən müasir şəkildə baxın. Bu gün bir aydır. Aha, heç bir şey bilinmir. Çox gözəl. Allah şəfa versin. Bu gün çox şükür. Mən burada göstərirəm. Baxın, deməli bizim elədiyimiz əməliyyatlar endoskopik əməliyyatlardır. Görürsünüzmü? Kiçik bir dəlikdə daxil olur. Allergiyə buna aid deyil. Bəli. Açıq əməliyyatda mikrocərrahiyələrdə bəzən kəsilir bu şəkildə, amma biz endoskopik şəkildə bax kiçik bir məsafədən daxil olmuşuq və xəstənin heç bir ağrısı qalmır. 15 dəqiqəli əməliyyatla mikrocərrahiyinə bu bəlalardan, ağrılardan canı qurtarmış olur. Burada karpal tüneldir, barmaqlar uyuşur, keyləşir, getdikcə əzəllər qurumağa atrofiyalaşır. Amma artıq bu xanımın əlində gördüyümüz kimi sağda da, solda da atrofiyalaşma yoxdur. Allah şəfa versin. Çox sağ olun, Allah sizdən razı olsun. Yaxşı ki varsınız.